Yaş obyektlərində qida təhlükəsizliyinə nəzarət daha üst səviyyədə aparılacaq bugün biz bildiyimizə görə. Artıq nəzarət başlayıb, müəyyən araşdırmalar olubmu? İndiyə olan nəticələr necədir və planlar nədir bugünlə bağlı? Təşəkkür edirəm. Məlum olduğu kimi 31 dekabr bu günləri bir çox həm mehmanxanaların ictimai yaşam məsələlərində, həmçinin də restoranlarda, şənlik evlərində yeni il korporativləri, yeni il şənlikləri keçiriləcək. Onunla əlaqədar olaraq agentlik tərəfindən artıq neçə vaxtdır ki, sərtləşdirilmiş nəzarət tədbirləri davam etdirilir və bu günlərdə də nəzarət tədbirləri sərtləşdiriləcək. Nəzarət tədbirlərinin əsas məqsədi ictimai yaşam müəssisələrində koronavirus infeksiyasının profilaktikasının icra vəziyyətinə nəzarət etmək, bununla əlaqədar olaraq artıq bugündən gücləndirilmiş iş rejimində çalışırıq və ictimai yaşam müəssisələri bilməlidirlər ki, bu günlərdə daha da ciddi tələblərə riayət etməlidirlər, çünki insan axını ictimai yaşam müəssisələrə çox olacaqdır və kontaktlar çox olacaqdır. Odur ki, ictimai yaşam müəssisələri personalını hamısı COVID-19 pasportuna malik olmalıdırlar və müəssisələr dezinfeksiyacı vasitələrlə təmin edilməli. Müəssisələrin girişində sıxlıq normaları barədə məlumat verici lövhələr asılmalı və əlavə olaraq da ictimai yaşam müəssisələrində qonaq qəbul zallarını sıxlıq normalarına uyğun olaraq tənzimləməlidirlər. Hal-hazırda monitoringlərimiz, reydlərimiz davam etdirilir və həmçinin biz ictimai yaşam məsələlərinə çağırış etmişik ki, qida zəhərlənmələrinin qarşısının alınması üçün müvafiq sanitar normalara ciddi şəkildə riayət etsinlər. Əlavə olaraq da spirtli içkilər bu dövrdə istehlakı artır və odur ki, spirtli içkilər də əldə edərkən onların keyfiyyət və təhlükəsizlik sənədlərinə diqqətli olsunlar. Əkbər bəy, ümumiyyətlə bu cür monitorinqlər günün sonuna dək davam edəcək, ya necə? Bayram ərəfələrində daha da gücləndirilmiş reydlər davam etdiriləcək, nəzarət tədbirləri.